Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammed ve ala alihi ve ashabi ecma'in emma ba'd. Bugünkü dersimiz Allah Teala'nın izniyle şirkin növleri hakkında olacak. İlm ehli deyir ki şirk iki kisme bölünür. Büyük şirk ve küçük şirk. Geçen derste şirkin manası ve neye göre en büyük günahtır diye onu subut edeyen sebeplere tokunduk. Bugünkü dersimiz ise şirkin növleridir. Büyük şirk ve küçük şirk. Büyük şirk kardeşler sahibini İslam dininden çıkardı. Kim büyük şirk ederse İslam dairesinden çıkar. Ve onu eden tövbe etmeden ve şirk üzere ölen ebedi cehennemliktir. İbadetin her hansı bir növünü Allah'tan başkasını sərf eləmək büyük şirktir. Allah'tan başkasını çağırmak, Allah'tan başkasına dua etmek, Allah'tan başkasını çağırmak diyerken Allah'tan başka onu edebilmeyen şeylerde çağırmaktır. Mesela bir adama desen ki gel kömeyle ağır bir yükü götürsün, bir adama desen ki ev tikmeye kömeylesin veyahut da her hansı bir şeyde sana yardımcı olsun. Eğer o bacaran işlerden ise yardıma çağırma olar. Ama Allah'tan başkası ona kadir olmayan bir şeyde her hansı bir mehlukatı çağırmak bu şirkin ta özüdür. Veyahut da Allah'tan başkalarına kurban kesmek, Allah'tan başkalarını nezir etmek, ister kabirler olsun, ister pirler olsun, melekler olsun, cinler, şeytanlar ne olursa olsun Allah'tan başkasına ibadetin hiçbir növü sərf olunmamalıdır. Ve bugünkü günümüzde en çok kardeşler Allah'tan gayri ibadet olunanlar qəbirlərdir. Pirlər ve ziyaratlardır. En çok ibadet bunlara sərf olunur İslam aleminde. Allah Teala Kur'an-ı Kerim'de buyurur: "Ve ya'buduna min dunillahi ma la yadurruhum ve la yenfa'uhum." وَيَقُولُونَ هَؤُلَاءِ شُفَعَاؤُنَا اِنْدَ اللّٰهِ قُلْ اَتُنَبِّئُونَ اللّٰهَ بِمَا لَا يَعْلَمُ فِي السَّمَاوَاتِ وَلَا فِي الْأَرْضِ سُبْحَانَهُ وَتَعَالَى عَمَّا يُشْرِكُونَ Yunus Suresi 18. ayet. Onlar Allah'tan başka onlara ne hayır vere, ne zarar vere bilmeyen şeylere ibadet edirler. Onları çağırırlar. Ve deyirlər ki, o çağırdığımız şeyler Allah katında bize şefaat verenlerdir, şefaatçilerimizdir. Allah Teala deyir, onlara deyinən ki, göylerde ve yerlerde olanlardan, yani siz Allah'ın bilmediği bir şeyi mi haber verirsiniz? Allah Teala büyüktür ve Allah Teala ucadır. Siz ortak koştuklarınızdan, yani sizin bu ortak koştuklarınız Allah onlardan hem uzaktır, hem ucadır, hem de pakdır. İkinci növü şirkin kardeşler, küçük şirktir. Ve küçük şirk sahibini İslam dininden çıkartmır. Lakin tövhidi azaldır. Tövhidi çirklendirir ve kirlendirir. Ve tövhide nöksan ve halal getirir. Ve büyük şirke vesiledir. Ve büyük günahlardan daha büyüktür. Küçük şirk büyük günahlardan daha büyüktür. İlm ehli deyir ki, küçük şirkte iki kisme bölünür. Zahiri olan küçük şirk ve gizli olan küçük şirk. Zahiri olan küçük şirk o da iki kisme bölünür. Dilde olan ve emellerde olan. Dilde olan küçük şirkin növlerinden
Allah'tan başkasına and içmek. Uşağın başına and içmek, atanın başına and içmek, babanın başına and içmek, məscidə and içmek, Məkkəyə and içmek, ziyarətə and içmek. Ne olursa olsun, Allah'tan başkasına neye and içersənsə, and içersənsə, sən Allah'a şərik qoşmuş olursan. Yani kiçik şirk. Resulullah sallallahu aleyhi ve sellem İmam-ı Tirmizi'nin rivayet ettiği hadisinde buyurur ki: "Men halefe bi gayrillahi faqad kafara au eşrak." Kim Allah'tan başkasına and içerse küfür ya da şirk etmiş olur. Bu hadisi İmam Tirmizi hasenleştirip ve İmam Hakim rahmehullah Mustadrak kitabında hadisi sahihleştirmiştir. Ve hemçinin dildə olan küçük şirkin növlərindən bir adamın deməsi ki, Allah və sən istədin. Deyirsən, Allah və sən istədin. Və yaxud Allah və sən olmasaydın, mənim başıma bu iş gələrdi. Bu da küçük şirk sayılır. Və həmçinin deməsi ki, həm filan olmasaydı, mənim şeyimi oğrayarlardı. Bu da küçük şirkə girir. Və deməsi ki, həmçinin Allah və sən istədin. Bir adama deyirsən ki, mən bura gəlməyimi Allah və sən istədin. Və yaxud Allah və sən istəməsəydin, mən bura gələ bilməzdim. Bunların hamısı dildə olan kiçik şirkin növlərindəndir. Ən doğrusu nədir belə şeylərdə? Deyirsən ki, Allah istədi, sonra sən istədin. Allah sonra sən olmasaydın, mən bura gələ bilməzdim. Deməli, və kəlməsinin yerinə sonra kəlməsi işlətsən, onda o zaman bu doğru sayılır. Çünki bu artıq tərtib sayılır. Yəni birinci Allah, Allahın istəyindən sonra sənin istəyin. Burada insanın istəyi Allahın istəyinə daxil olur. Əgər sonra kəlməsini işlədərsənsə. Bir nəfər gəlir, Rasulullah sallallahu aleyhi ve sellemə deyir ki, Allah və sən istədin. Peyğəmbər sallallahu aleyhi ve sellem onu deyir ki, sən məni Allahla bərabər mi tutdun? Sən məni Allahla bərabər mi tutdun? De, tək Allah istədi. Hədisi İmam Nəsai rivayet edir. De, tək Allah istədi. Ona görə möhtərəm qardaşlar, bu cür sözləri demək də, yəni dildə olan şirki etmək də şirkdən əlavə də Allahla ədəbsizlikdir. Və ikinci növü, kiçik şirkin ikinci növü feillərdə olan və yaxud da zahiri kiçik şirkin ikinci qismi feillərdə olan. Məsələ, bir adam qoluna sap bağlaması, ip bağlaması, sonra gözünün altına qırmızı qoyurlar, bəzi adamın gözü tərpənəndə. Ondan sonrasına döşə, görürsən kəndir bağlayırlar, ucunda nəsə yazılır, ip asırlar. Və bu cür şeyləri etmək də kiçik şirkdəndir. Əgər etiqad eləyərsə ki, bu səbəbdir onu qorunmağına, ona xeyir gəlməyinə bu səbəbdir. Və yaxud göz muncuğu asmaq, at nalı asmaq evlərin qabağından və yaxud da tikən asmaq, bunların hamısı kiçik şirkdəndir. Əgər etiqad eləyərsə ki, bu səbəbdir, sadəcə səbəbdir. Yəni o xeyrin gəlməsi və yaxud şərin getməsinin sadəcə səbəbidir. Amma əgər etiqad eləyərlərsə ki, tikən asmaq, göz muncuğu asmaq və yaxud da nal asmaq, at nal asmaq, bu cür şeylərin özü səndən şəri uzaqlaşdırır, xeyri gətirir, onda bu böyük şirk olur. Onda bu, qardaşlar, böyük şirk hesab olunur. Şirkin ikinci qismi isə, keçik şirkin ikinci qismi isə gizli şirk. El məhlubuna gizli şirk deyil. Necə ki, hədisdə gəlmişdir və bu da iradələrdə və niyyətlərdə olur. İradələrdə və niyyətlərdə. Yəni, bir adamın əməllərində riyakarlıq etməsi, riyakarlıq etmək istəməsi və yaxud da dini əməlləri ilə dünyanı əldə etmək istəməsi bunların hamısı kiçik şirkin növündəndir. Məsələ, bəzi adamlar Quran oxuyanda səsini gözəlləşdirməyə çalışır ki, insanlar ona sana eləsinlər, öysünlər. Və yaxud da Allah üçün kiməsə sədəqə vermək istəyəndə, yardım eləmək istəyəndə
göz qabağını verməyə çalışır və yaxud da bunun əlaçıq olduğunu filana da kömək eləyir deyə bu cür o adam dillərdə gəzməsini istəməsi. Bu da kiçik şirkin növlərindəndir. Və yaxud da bir adam namaz qılanda ona baxırlar deyə namazını uzatması. Və yaxud da dini əməllərinə görə, dini əməllərə görə dünyanı əldə etmək istəməsi. Bəzi adamlar var, görürsən ki, tutaq ki, bir dindar vəzifədədir. Və yaxud bir dindarın hörməti çoxdur. Bu dindarın üzü suyu hörmətinə, bu dindarda olan avtoritə görə, bu dindarda olan insanlar arasında hörmətə görə görürsən ki, meçidə gəlir və onun yanında fırlanır, görsənməyə çalışır ki, nədir, nədir, bu ona şəfaət versin ki, məsələn, haradasa işi düzəlsin deyə. Və meçidə gəlməyi ondan əsas faydalanmaqdır. Bu da kiçik şirkin növünə gedir, qardaşlar. Çünki dünyavi bir işi, dini bir məqsədə, hədəfə görə əldə etmək istəyirsən. Buna elm əhli iradədə və niyyətlərdə olan şirk deyirlər. Allah Teala Kehf surəsinin 110-cu ayəsində buyurur ki: "Fəmən kənə yərcu liqa'a rabbih." Kim Allahla görüşməyi ümid edirsə, Allahla görüşməyi ümid edirsə, "fəlyəməl amələn salihən." Salih əməllər etsin. Allahı razı salan əməllər etsin. Allahın əmrlərini yerinə yetirsin. وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ اَحَدًا Allaha ibadətdə ona heç bir şey şərik qoşmasın. Allaha ibadətdə ona heç bir şey şərik qoşmasın. Ona görə riyakarlıq, əziz qardaşlarım, salih əməlin tam əleyhinədir. Bir adam əməllərində riyakarlıq edərsə, mənası odur ki, bu adam salih əməl sahibi deyil. Rasulullah sallallahu aleyhi və səlləm İmam Əhməd ibn Həmbəlin Müsnəd kitabında və həmçinin İmam-ı Dabaraninin və həmçinin İmam-ı Bağavinin Şərh-i Sünnə kitabında rivayət etdiyi hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnə əxvafə mə əxafu aleykum əşşirkül əsğar. Sizə ən çox qorxduğum günah, sizə ən çox qorxduğum şey kiçik şirk qoşmanızdır. Soruşurlar ki, ya Rasulallah, kiçik şirk nədir? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, riyakarlıq, yəni ikizlülük, müsəlman bir sifət sahibi olmalıdır. Ya göründüyü kimi olmalıdır, ya da olduğu kimi görünməlidir. İbn-i Qayyim rəhməhullah qardaşlar, Əl-Cavabil Kəfi kitabının 115-ci səhifəsində gətirir ki, kiçik şirk əksər halları niyyətlərdə və istəklərdə, yəni iradələrdə olur. Və kiçik şirk elə bir dənizdir ki, deyir, kiçik şirkin o qədər yolları var ki, sahili olmayan dənizə bənzəyir. Və çox nadir taparsan ki, deyir, insanlar Allaha kiçik şirk qoşmağından canlarını qutarsınlar və Allaha kiçik şirk qoşmasınlar. Deməli, kiçik şirkdən uzaq qalmağın, möhtərəm qardaşlar, kiçik şirkə düşməməyin ən böyük yolu elmdir. Ona görə bir şey bilməsən, ona düşmək ehtimalın çoxdur. Ona görə bir şey bilməlisən ki, hətta ondan çəkinə biləsən. Kiçik şirkdən uzaq qalmağın yeganə yolu elmdir. Ona görə bu baxımdan da elm almaq, xüsusən də əqidə məsələlərini bilmək müsəlmanın həyatında çox zəruridir. Allah Taala'dan diləyirəm ki, bizləri, ailələrimizi və bütün müsəlmanları həm kiçik şirkdən, həm də böyük şirkdən qorusun. Amin. Və bizləri əqidəsi sağlam və müvahhid qullarını etsin. Amin. Bu dünyada müsəlman olaraq yaşatsın, huzuruna mümin olaraq köçmək nəsib eləsin. Amin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbiyyina Muhammed və alə alihi və ashabihi əcməin.